Bugünkü hissədə nəyə keçirib bu texnologiyalarını? Elektron hökuməti, elektron imzanı. Ümumiyyətlə, bulut texnologiyası nə deməkdir? Bulut texnologiyası biz e-mail üzərindən, Gmail üzərindən məlumat göndərdiyimiz halda Gmail ümumiyyətlə bizə 15 GB-lı proses istifadə yer verir. 15 GB-dan böyük olan yerlər, yəni daha çox yaddaşı pulla alırıq. Burada 15 GB-lıq yerdə də əgər məlumatı göndərəndə məlumatın həcmi 25 MB-dan çox olarsa, hansısa bir failin həcmi. Bu halda hər hansı bir bulut texnologiyalarından birini təklif edir. Google Drive-dan göndər, Yandex Disk-dən göndər və s. Bunlar, deməli, bu texnologiyalar nə ümumiyyətlə? Reallıqda olmayan fiziki yaddaşdır. Yəni, fiziki yaddaş olub ki, məsələn, flash kartda, CD-dir, DVD-dir, yəni daşıyıcılardır. Gözdən gördüklərimiz. Amma bu e-mail dediklərimiz bu texnologiyaları gözdən görmədiyimiz yaddaşlardır. Bunların üstünlüyü odur ki, biz fiziki daşıyıcıları öz yanımızda, məsələn, gəzdirməliyik, hər hansı fəal istifadə edəcəksə. Bunların itmə ehtimalı var, sınma ehtimalı var və s. Amma internet üzərində saxlanılan məlumat, internet olan istənilən bir yerdə o məlumatdan istifadə edə bilərəm. Üstünlüyü budur. Burada bu texnologiyası niyə istifadə olunur? Böyük həcmli məlumatların göndərilməsi üçün. Yəni, həcm böyük olanda bulut üzərində saxlayır. Həmin bu texnologiyalar buna görə istifadə olunur. Böyük həcmli məlumatın digər tərəfə ötürülməsində. Bulut texnologiyalarının 4 dənə tipi var. 3 dənə xidməti modeli var. Bunları əzbərləməliyik. Tiplər nələrdir? Sadə testdə seçmək biraz rahatdır. Sonlarında cloud sözü olur. Public cloud, private cloud, hybrid cloud, bir də community cloud. 4 dənəsi. Bu hissədə olanlar public, private, hybrid, bir də community. Bunların xüsusiyyətlərinə baxarsın sadəcə. Bir-birindən də birinin digərindən fərqi, yəni şəxs üçün özü istifadə edir təkcə, ümumi olaraq istifadə olunur, yoxsa ikisi bir yerdə istifadə olunur və s. Yəni fərqləri budur istifadə olunma formasına görə. Növbəti 3 dənə tipi var. SaaS, PaaS, IaaS deyirik. Infrastruktur as a service, platform as a service, bir də software as a service. Bu da 3 dənə xidməti modeldir. Bu da bulut üzərindən nə qədər istifadə hüququmun olduğunu göstərir. Yəni, bulut üzərində köklü dəyişikliklər apara bilirəmmi, yoxsa sadə dəyişikliklər aparıram, yoxsa ümumiyyətlə sadəcə məlumatı göndərib, yəni belə deyək də, məlumat yerləşdirmək üçün istifadə edirəm. Növbəti olaraq, burada olan bulut texnologiyalarına aid proqram adlarını öyrənməlisiniz, bunları əzbərləyirsiniz. Bir də bulut texnologiyasını təklif edən kampaniyalar, yəni şirkətlər, 5 dənədir. Amazondur, IBM'dir, SAP'dir, Google'dur, bir də Oracle'dir. Növbəti. Biz hər hansı bir sənət hazırladığımız halda sırf özümüzə məxsus olduğunu göstərmək üçün müəllif hüququ deyirik. Yəni, patentləşdirmiş oluruq bunu. Bu, tək sənətdə yox, sənin bir ixtirada, yəni sırf mənə aid olduğunu göstərmək üçün. Müəllif hüququnun iki forması olur, mülkü və qeyri-mülkü. Əgər kimsə bizim məlumatlardan, məsələn, özəlləşdirdik, bu məlumatı kimsə icazəsiz istifadə edirsə, yəni deyir ki, audiovizual elektron məlumatlardan icazəsiz təkrar istifadə, istehsal, yayılması və s. Bunun adı piratlıq adlanır. Yəni, bir növ lordilə desək, oğurluq. Kimsə məlumatından icazə olmadan istifadə etmək. Demək, bu oldu audiovizual məlumatların icazəsiz təkrar istehsal və yayılmasına diri piratlıq. Müəllif hüququndan bu qədər. Növbəti keçirik elektron hökumətə, elektron sənəd, sənəd dövriyyəsi, elektron imza. Deməli, əsas hissə olan elektron hökumət. Elektron hökumət nə deyirik? Bu, e-qovaz saytını deyirik. Deməli, elektron hökumətin rəsmi internet ünvanı. Yəni, biz burada nümunə kimi bir klassik dövləti göstəririk, bir də elektron hökuməti göstəririk. Klassik dövlət nədir? Elektron hökumət nədir? Yəni, klassik köhnə variantdır. Məsələn, tam ki, sayt yoxdur. Biz hər hansı bir sənəd almaq üçün getməliyik hansısa bir orqana, orqana müraciət edirik, burada gözləyirik sənədi və s. Yəni, nə baş vermiş olur? Məsələn, gedəndə bir yol xərci vermiş oluruq, sonra vaxtımız itirmiş oluruq, orada növbədə gözləmiş oluruq və s. Yəni, itkilərimiz çox olur. Həm də bəzən elə insanlar olur ki, məsələn, hansısa bir fiziki cəhətdən biraz, belə deyək, köməyə ehtiyacı olan insan varsa, məsələn, tam ki, mən yaxşı yeriyə bilmirəmsə,
Ora getməyim həm mənim daha uzun vaxtım apara bilər, həm də gərək mənlə məsələn və yaxud da oxuya bilmirəmsə, uzağı görə bilmirəmsə, yəni yanımda kimsə ola. Belli də, yəni köməyə ihtiyacı olan insanların bu ease of access deyildi, bu Windows'da hazırlanan, həmin insanlar üçün hazırlanan, belli istifadəsini rahatlaşdırmaq üçün olan proqramlar. Yəni həmin insanların həmin elektron hökumət olması, yəni belli deyildi, köhnə sistemdə bu məmur köməyindən deyil, istifadəsi daha çətindir. Buna görə sırf bunların qarşısını almaq üçün, yəni belli deyildi, insanların işini rahatlaşdırmaq üçün elektron hökumət portalı hazırlanıb. Elektron hökumət portalının da həm hökumət üçün üstünlükləri var, həm vətəndaş üçün üstünlükləri var, həm də üçüncü faktor olan sahibkarlar üçün üstünlüyü var. Bu vəsaitdə yoxdur, konspekt formasında göndərəcəm. Deməli, elektron hökumətin məsələn, bana nümunə kimi, hökumət üçün üstünlüyü nədir? Birinci olaraq büdcəyə qənaət olunması. Yəni, hökumət büdcəyə qənaət eləyir, səmərəliliyi artmış olur. Çünki əvvəl məsələn, bir adam görürdü bir işi. Daha doğrusu, məsələn, bir işdə, tutaq, bir müəssisədə 20 adam işləyirdi, vətəndaşlar qəbul edirdi. İndi sadəcə hamı elektron müraciət eləyirsə, elə o bir dənə adam bütün hamının işinə baxa bilir rahat şəkildə. Yəni, həm işçi sayını azalda bilirlər, xərci qənaət eləyə bilirlər, səmərəliyi artıra bilirlər, şəffaf idarə etmə olur. Yəni, belə deyək də, kim, sadə şey dedisə, yəni rüşvət məsələn aradan qalxmış olur. Hər şey kompüter üzərinə keçmiş olur. Dolayısıyla bu hökumət üçün üstünlükləri, bizim üçün üstünlüyümüz nədir? Eyni. Vaxta qənaət eləyirik, məsrəflərə qənaət eləmiş oluruq. Bir köməyə ehtiyacı olan insanlar daha rahat şəkildə istifadə edirlər. Növbəti biz deyirik dövlət idarələrində fəal iştirak edə bilirik. Yəni hər şeydən anlayışımız olur. Biri var məsələn hansısa sənəd alanda bizə desinlər ki, tutalım ki, bunun rüsumu filan qədərdir. Amma heç bir yerdə sənəd filan yoxdur qarşımızda. Nə deyirlərsə inanırıq. Amma elektron hökumət portalında istənilən bir məlumat açıqçasına göstərir. Məsələn, filan, məsələn, xarici vəsiqə almalıyam, məsələn, deyirəm, hansı sənədlər tələb olunur? Yəni, kənar bir sənəd tələb oluna bilməz, elə olarca yığıb aparmış oluram. Yəni, işimiz rahatlaşdırır. Elektron hökumət portalının bizim üçün üstünlüyü budur. Biznes üçün üstünlüyü odur ki, rəqabət qabiliyyətli artmış olur. Yəni, daha sürətli inkişaf etmiş olur. Dövlətdən biznes arasında əlaqə güclənmiş olur. Yəni buraların biznesin özündə xərcləri, yəni sahibkarların özünün xərcləri də azalmış olur. Yəni dolayısıyla elektron hökumət 3 əsas faktor oldu. Hökumət, vətəndaş, bir də sahibkar. Növbəti olaraq burada bu dediyimiz klassikdən elektron hökumətin fərqlərini bilməlisiniz. Yəni burada baxsız. Seçmək, məsələn, tutalım ki, kağız üzərində xəbərləşmə köhnə sistemdir. Bu klassikdir. Elektron xəbərləşmə, yəni elektron məlumatın ötürülməsi elektron hökumətə aiddir. Və yaxud da yüksək maliyyə xərcləri klassikdir, az maliyyə xərci elektron hökumət. Yəni bu formada. Bir də biz həmin o saytlarda e-xidmətlərdən istifadə iki formada olur. Ya qeydiyyatlı formada, ya qeydiyyatsız formada. Yəni qeydiyyat tələb olunan hissələr olur, bir də qeydiyyatsız. Elektron hökumət portalından bu qədər. Əsas dediyi sayt özü eqovazdır, internet ünvanı. Burada məsələn, keçən heç birinci hissəyə aid idi. HTTP nəyi göstərir? Protokolu göstərir. WW internet xidmətini göstərir. EGOVAZ da domeni göstərir. Yəni server adı da deyirik. EGOV aşağı səviyyədir, AZ da yüksək səviyyəli domeni göstərir. Növbəti olaraq bir də bilməli olduğumuz hissə dərsdə elektron imzadır. Elektron imza nədir? İmza sahibini identifikləşdirmək üçün istifadə olunan, yəni verilənlərdir. Həmin imza sahibini identifikləşdirmək üçün bu verilən bizə sənəddə də sertifikat deyirik. Elektron imzanın özünün 4 dənə növü var. 1. Kor imza, 2. Tələ imzası, 3. Vəkalət, 4. İnkar edilə bilməyən imza. Bu da yəni adlarından göründüyü kimi kor imza içərisində oxumadan atılan imzadır. Vəkalət etibarnamə kimi, yəni digər bizə hüquq olan şəxs tərəfindən yəni və yaxud da alternativ, məsələn, parol tərəfindən qeyd olunan imzadır. İnkar edə bilməyən, geri dönüşü olmayan imzalardır və s. Bunları anlayışdan oxuyursunuz. Bu da elektron imzadan bizə lazım olan hissələr, əsas hissələr. Digər ümumi olaraq oxuyursunuz. Nəyi başa düşməsiniz dərsdən, hansı sən tutmasanız bir-bir soruşar, sizi izah edərəm.